Sulfat onunla bərabər uşaqlıq. Çünki bunlar hamısı bir yerdə kompakt yaşayır. Bunları tutan bağlar da birdir. Fasiya əzələ sistemi birdir. Çanaq tipi əzələ sistemi bir olduğu üçün sidik içrə sallanma varsa, uşaqlıq sallanması, bağırsağın vaginaya sallanması, rektusel də ola bilir. Yəni, bu durumlarda bayaq dediyimiz kimi əsas səbəb birinci, çəkisi böyük uşaq, 4 çoxusunda uşaq dünyaya gətirmə, çox saylı doğuşlar. Pasient zaten biri travmatik doğuşlar dediyimiz, yəni bəbək çıxmır, qarından kristal üstdən basma edilir, həddən artıq böyük kəsiklər olur. Bir də pasient deyir ki, həkim necə oldu, mən doğuş elədim, heç kəsiyim də olmadı, yırtığım da olmadı, sallandı. Yəni bu ona da baxmır, yəni tam tərsi çöldən o aralığın kəsilməsi, sallanma riskinin, normal kəsilməsi sallanma riskini bəlkə azaldır. Çünki o içəridə olan müəyyən qədər o gücü, o təzyiqi azaldır. Yəni müəyyən qədər azalda da bilər. Yəni bunun epiziotomi kəsi ilə heç bir əlaqəsi yoxdur. Yəni kəsiksiz uşaq dünyaya gətirən qadınlarda da sallanma ola bilir, bu arada onu deyim. Həkim əlimə dəymir, əlinizə dəyməyə bilər. Əlinizə dəymək sonuncu mərhələdir bu. Yəni zaten heç əlinizə dəyməsin. Dediyim kimi, əsas dediyimiz kimi 4 çoxusunda uşaq dünyaya gətirmə və hərəkətsizlik. Niyə əvvəllər çox deyildi, indi hal-hazırda çoxalıb? Çünki dediyim kimi də qadınlar az hərəkət edir. Əzələ sistemi, fasiya sistemi zəifləyir. Ondan sonra kökəlməyə meyillilik, pi toxuması nə qədər artarsa, əzələ protein gücü azalır, fasiya gücü azalır və köklük də müəyyən qədər bunu artırır. Xroniki qəbizlik, pasiyent olsa doğuş edir, bir də xroniki qəbizlik, sürətli gücənmələr, xroniki qəbizliklər, bəzi astma xəstəliklərində həddən artıq öskürəklər, bunlar da təbii risk faktorlarıdır. Bəlkə xəstələr deyirlər ki, onda neyini doğuş eləməyəkmi? Əlbəttə doğuş edin, amma mütləq hamiləlik zamanı yaxın nəzarətdə olmalıdır. O bəbəyin çəkisi həddən artıq çox olmamalıdır. Normal bir qidalanma proqramı olmalıdır. Bu bir. İkincisi, çanaq və bəbəyin baş proporsiyonu var. Onlar diqqətə almalıdır. Həddən artıq çətin doğuş anaya və uşağa travma edəcək bir doğuşlar əgər çox çətindir, anaya böyük bir travma verəcəksə, uşağa travma verəcəksə, bu doğuşlardan qaçınmaq lazımdır. Yəni bunları o pasiyentə zərər verəcək bir doğuşdursa, heç onu etməsin, ondansa keysəriyyə olsun, bəli. Təbii ki, əvvəlcə doğuş olmalıdır, amma pasiyentə fiziki, psixolojik travma ya da bəbəyə bir travma, hipoksiya verəcəkdirsə, əlbəttə ki, buradan doğuşdan qaçınmalıdır.